İlk növbədə özümü, sonra əziz möminləri ilahi təqvaya riayət etməyə sifariş edirəm. Allah yanında əziz olanlar daha çox təqvalı olanlardır. İnnə əkrəməkum indəllahi ətqakum. Biz insanlara neçə mərifət vacibdir. Mərifət elmdən də irəlidir, üstündür. Bir, mərifətullah, ilahi mərifət. İki, mərifətul aləm, aləmə mərifət. Üç, mərifətun nəfs, özümüzə mərifət. Dörd, mərifətut tariq, yolumuza mərifət. Hansı yolu tutub gedməliyik? Ən əsası mərifətullahdır. Allaha olan mərifətdir, Allah şünaslıq. İnsanı kamala çatdıracaqsa, bu mərifət çatdıracaq. Bütün düyünlər burada açılır, Allahı tanımayda. Dinin də əsası, əsl əsası tovhiddir, Allahı tanımaqdır. Peyğəmbərlər, imamlar bunun üçün məbus edilib və təyin edilib. Bunu öyrətsinlər insana, bəşərə. Allahümmə, inni ətə'tükə fi əhəbbil əşyai iləykə və huvət təvhid. Pərvərdigara, sən sevdiyin təvhiddə sənə itaət etmək istəyirəm. İtaət edirəm. Və bu yolu tuturam. Səni tanıyıram, sənin təkliyivə iqrar edirəm. Hətta insana bu yolda, insana verilən mərifət, mələikələrdən də irəlidir, üstündür. Yəni, insan bu meydanda, Allahşünaslıq meydanında mələikələrdən də irəli gedə bilir. İnsanın dəyəri buradadır. Biz insanlara bir təfəkkür qüvvəsi verilib, hansı ki, başqa heç bir varlıqda o yoxdur. Ən böyük neymət budur, təfəkkür. Fikri işə salmaq, fikirləşmək, düşünmək. Təfəkkür nədir? Belə tərif edirlər. Məlumlarla məchulun arasında zehni hərəkət. Yəni, zehnimiz batında hərəkət edir. Bir məchulu ki, müəyyən etdi, o məchulu məlum etmək üçün fəaliyyət göstərir. Bu təfəkkürdür. İnsanın ağlının bir qabiliyyəti var, hansı ki, nə mələkdə var, nə cində var, nə heyvanda var. Heç bir digər varlıqlarda yoxdur. O budur ki, bütün gördüklərin fərd və fərd predmet şəklində gördükləri ayrı-ayrı bütün bu əşyaları, oxşarları ümumi məfhum altında toplaya bilir. İnsan, heyvanlarda da his var, duyğu var, müəyyən qədər şuur var.
Elə duygular var ki, heyvanlara o duygular insanlardan çox verilib. Elə heyvanlar var. Məsələn, görmək bir heyvanda insandan itidir. İyi bilmək insandan itidir. Eşitmək insandan itidir. Yəni, bunların arasında fərq var. Bunlar duygulardır. İdraç qüvvələri, gözdür, qulaqdır, iyi bilmədir, dad bilmədir, lamisədir, toxunmadır. Bunlar heyvanlarda da var. Amma heyvanlarda nə yoxdur? Onlar fərdləri, predmetləri, əşyaları ümumi bir məna altında toplaya bilmirlər. Ona görə də onlar elm öyrənə bilmirlər. Onlar təfəkkür eləyə bilmirlər. Onlar irəli gedə bilmirlər. Bir müəyyən çərçivə ki, onlar üçün müəyyən edilib, təyin edilib, oradan o yana təcavüz edə bilmirlər, çıxa bilmirlər. Öz həndəvərlərində bir şeylərə qadirdilər. Amma biz insanlarda bu istedad var. Bu neymət verilib. Baxırıq, məsələn, insandan hal-hazırda neçə milyard fərd var? 8 milyarda yaxın. Bu 8 milyard, hələ insan deməyək buna. Adın insan qoymayək. Baxırıq, görürük ki, məndən nə qədər var ətrafda? Daşdan nə qədər var ətrafda? Ağacdan nə qədər var ətrafda? Oxşuyurlar bir-birinə. Hə, bunları toplayırıq. Adına, məsələn, insan qoyuruq. İnsanla müştərək olan, yəni xüsusiyyətlərdən müştərək olan digər canlılar var. Onlar da insan kimi yaşayırlar, iradəsi ilə hərəkət edirlər, yiyirlər, yatırlar, törüyirlər. Bunları hamısı insanla bir cinsə yığırıq. Olur heyvan. İnsan da heyvanın bir növüdür bu maddə aləmdə. İman gətirməsə əgər, insan da heyvanlar zümrəsindədir. Qur'an məntiqində də bu deyilir. Qur'an-ı Kerimdə nə deyir? Ulayika kəl-ənam, bəlhum əzəllü səbilə. İman gətirməyənlər, yolu düz gedməyənlər, yuxarı aləmlə sinxiyyət tapmayanlar, uyğunluq tapmayanlar, onlar elə aşağı aləmdədirlər, heyvanlarla bir cərgələdirlər. Ulayika kəl-ənam. İnsanın tərəqqisi üçün nə lazımdır? İman icazəsi lazımdır. İman gətirdi, artıq bu vadidən yuxarı qalxmağa, tərəqqi etməyə icazə alır. Yəni, çəkillər yuxarı. İndi onun səyinə, zəhmətinə, əməlinə bağlıdır ki, nə qədər tərəqqi edə biləcək, yoxsa ki, tərəqqi edib yolun yarısında düşəcək, suqut eləyəcək. Və bu mənaları, məfhumları daha da ümumiləşdiririk. Gedirik heyvanlarla inkişaf eləyən digər varlıqları da tapırıq. Olur bitki, nəbatat. İnsan, heyvan, bitkilər hamısı bir cinsdəndir. Daha irəli gedirik. Hamısı cisimdir. Bunlar hamısı nədir? Bizim zehnimizin qabiliyyətidir. Ya. Hamısını bir mənada birləşdirə bilirik, yığa bilirik, toplaya bilirik. Tərəqqi edirik, daha irəli gedirik. Hamısını ümumi bir məfhum altında toplayırıq, varlıq. Məfhumu altında. Allah da varlıqdır, biz də varlığıq. Bizim fərqimiz Allahın varlığından nədədir? Bizim varlığımızın fərqi Allahın varlığından nədədir? Allahdan bir dənədir. Amma bizdən isə ilan maşallah. Saysızdır və saysız ola da bilər. Amma Allah artmaz, çoxalmaz. Ona görə fəlsəfədə ona deyirlər vacibül vücud. Yəni,
Bir vücudu ki onun tayı beraberi yoxdur, onun olması zəruridir və vacibdir. Eğer o olmasaydı, heç nə olmazdı. Bunlar ki var, deməli o var ki bunlar var. Biz ki varuy, deməli o var ki biz varuy. Eğer olmasaydı o varlıq, o vacib varlıq, yoxluq olsaydı heç nə olmazdı. Onun olması bunu sübut edir ki biz varuy. Buna deyirlər dəlili limmi. Fəlsəfə elmi bəşər övladının, insan övladının tərtib edə bildiyi ən ali elmlərdəndir. Bəziləri deyirlər, fəlsəfə oxumaq yasaqdır, zərərdir. Onlar əslində öz insanlığın inkar edirlər. Çünki insan təfəkkür edən məxluqdır. Təfəkkür etməyə ki başladı bu aləmdə, bu həqiqətlərdə, onun təfəkkürünün məhsulu fəlsəfə elmidir. Bu qaçılmazdır, danılmazdır, mümkün deyil. Fəlsəfə elmində xətalar ola bilər. Necə ki, elə filosofların arasında da çəkişmə var. Bir-birin qəbul etməmə, rədd etmə var. Amma peyğəmbərlərin, imamların dediyi o elmlərə yaxınlaşma üçün fəlsəfə ən əsas mühüm bir elmdir. Fəlsəfəsiz, məntiq və fəlsəfəsiz peyğəmbərləri, imamları anlamaq olmaz. Bu körpüdür. Amma peyğəmbərin, imamın dediyi fəlsəfə ilə yanaşıdır, fəlsəfədən aşağıdır, xeyr. Fəlsəfə elmindən qat-qat yuxarıda olan dedikləri. Biz çalışırıq onların dediklərinə çataq bu vəsilələrlə. Bizim bu əbzarlar ki var, düşüncəmiz onları tapır, o qanunlar, o bürhanlar, onların dediklərini anlamaq üçün, dəqiq anlamaq üçün, kəşf eləmək üçün, onun dərinliyinə varmaq üçün fəlsəfə elmi ən mühüm elmdir və ən qaçılmaz vəsilədir. Məntiq və fəlsəfə elmi. Hansı insan ideoloji fəlsəfə ilə məşğul olursa, onun təfəkkürü Allahın istədiyi insanın təfəkkürünə yaxın olur. Məsələn, Xristiyan olsun, Yahudi olsun, Əhl-i Sünnə müsəlmanlarından olsun, fəlsəfə oxusa, peyğəmbərlərin, imamların dediyi, istədiyi dinə, təfəkkürə, Allahşünaslığa daha yaxın olur. Nəinki o insan ki, fəlsəfə oxumaya. Bu bir haşiyə idi, istədim bunu burada qeyd eləyəm. Yəni, Peyğəmbərimizin dediyini anlamaq üçün gərək fəlsəfə elmindən istifadə eləyək. Fəlsəfə elminin qanunlarından, bürhanlarından istifadə eləyək. Həzrət Əl-Əl-Əsəlamın Nəhcül Bəlağəsini anlamaq üçün imamların Allahşünaslıq barəsində dediyi sözləri anlamaq üçün gərək fəlsəfə elmindən istifadə eləyək. Məntiq və fəlsəfə elmindən gərək istifadə eləyək. Yoxsa onun dərinliklərinə vara bilməyəcək, çata bilməyəcək. Yəni yol buradan keçir. Ümumiləşdiririk bütün məfhumları, gəlirik, çatırıq bir tək varlığa ki, onun nə növü var, nə cinsi var, nə fəsli var. Həmin bu dedikləri Həzrət Əl-Əl-Əsəlamın Siffeyn müharibəsi vaxtı bir bədəvə ərəvə anlattığı hədistə öz yerini tapır. Daha doğrusu cəməl müharibəsi yazılıb. İnnə ərabiyyən qamə yəvməl cəməl ilə əmiril müminin. Cəməl müharibəsi günü bir ərəblərdən biri Həzrət Əl-Əl-Əsəlama yaxınlaşır. Deyir, ya əmiril müminin, ətəqulu ənnəllaha vahid. Deyirsiniz, Allah təkdir. Mən başa düşmürəm. Ətrafdakılar düşürlər o kişinin üstünə. Sən nəhayədə, Həzrət Əli nəhayədə. Bu, indi müharibə gedir. Həzrət Əl-Əsəlamın fikri, zikri, dəqdəqəsi tamam başqa bir şeydir. Sən gəlib ondan bu sualı eləsən, heç yeridir. Həzrət Əl-Əsəlam nə deyir? Dəuhu, boşluyun onu. İşiz olmasın, nə işiz var? Fə innəlləzi yuriduhul ərabi huvəlləzi nuriduhu minəl qovm. Bu
Ərəbin məndən soruşduğu, istədiyi, başa düşmək istədiyi həmin o şeydir ki, biz onu həmin müxalif, düşmən qoşundan tələb eləyirik. Çünki imamların mübarizəsi nə üstündə idi? Allahı düzgün tanımaq üstündə. Kərbala nə üçün baş verdi? Allahı düzgün tanımağa görə. Əgər onların ümidinə qalsaydı, yenə də bütpərəstliyə dönəcəkdilər. Yenə də Allaha şərik qoşmaya dönəcəkdilər. Necə ki, onun əlamətləri artıq zahir olmuşdu. Onu, dini sağlam saxlayan kimdir? İmam. İmamın vəzifəsidir ki, elə ki, müəyyən elədi dini təhrif edirlər, Allahşünaslıq öz oxundan çıxır, münhərif olur, başqa səmtə yönəlir, imamın vəzifəsidir ki, meydana girsin. İmam bunun mühafizidir, Allahı düzgün tanıtmayın mühafizi. Həzrət Peyğəmbər də belə buyurub Həzrət Əl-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 
təəvvilə görə olacaq. Dini düzgün anlayıb anlatmaya görə olacaq. Tənzil, yəni dini çatdırmağa görədir mənim müharibəm, mübarizəm. Amma sənin mücahidətin, cihadın, mübarizən dini doğru düzgün saxlamaq olmayı olacaq. Və imamların da vəzifəsi budur. Deyir ki, ey ərəb, innəl qovla fi ənnəllaha vahid ələ ərbəti əqsam. Ey ərəb, o ki, deyir Allah təkdir, dörd qismdədir. İkisi Allah barəsində caiz deyil, olmaz, amma ikisi Allah barəsində qəbuldir. Allah təkdir, dörd qismdə təsəvvür olunur, bunun ikisi Allah üçün olmaz, ikisi olar. Hansıdır? فَأَمَّا الَّذَانِ لَا يَجُزَانِ عَلَيْهِ فَقَوْلُ الْقَائِلْ وَاحِدٌ يَقْسُدُ بِهِ بَابُ الْاَعْدَادِ Amma o ikisindən biri ki, olmaz, deyək ki, vahiddir və rəqəmlər və ədədlər babın qəst eləyək. Necə? Fəhazə ma la yəcuz, liənnə ma la saniyə ləhu la yədxulu fi babil ədad. Çünki bir şey iki, onun ikincisi yoxdur, o ədədlər babına, sırasına daxil olmaz. Ərz elədim də, Allahın ikincisi yoxdur. Mənim ikincim var, üçüncüm var, hər şeyin ikinci, üçüncüsü var. Onu biz tapırıq və ümumi mənada və məfhum altında birləşdiririk. Bizim zehnimizdə Allah üçün də ümumiləşdirilən bir dənə məna məfhum var, yəni Allahlar. Amma əsl həqiqətdə, zahirə çıxanda, xaricə çıxanda o qeyri-mümkündür. Bunu biz bürhanlarla sübut edirik. Nə üçün deyirəm bizim zehnimizdə Allahların sayı çoxdur? Çünki nə deyirik? La ilahə. Yoxdur Allah ondan başqa. Yəni bizim zehnimiz təsəvvür edə bilir də. Təsəvvür edə bilir ki, ona görə də çox Allahlığa tapınırlar insanlar. İnsanların zehninin məhsuludur onun çox Allahı təsəvvür etməsi və ona tapınması. Bu zehnində mümkündür. Allah amma təkdir, onun ikincisi yoxdur və bir şey ki, onun ikincisi yoxdur, ədədlər babına daxil olmaz. Əmə tərə kəfərə mən qalə salisu səlasə və ləqəd kəfərə ləzinə qalə innəllaha salisu səlasə. Allah-u Teala Quranda xristiyanları təkvir edir, deyir, Onlar ki, dedilər, Allah üç dənədən üçüncüsüdür, onlar kafir oldular. Kim üçlüyə qaildir? Məsihilər. Ata Allah, müqəddəs ruh və oğul. Bu üçü birlikdə bir Allahdır demək istəyirlər. Amma əsl həqiqətdə o bir Allahı üçləşdirirlər. Allah-u Teala Quranda bunu rədd edir.
kabul etmir. Allah'ın övladı olmaz, Allah doğmaz doğulmaz. وَلَمْ يَتَّخِذْ صَاحِبَةً وَلَا وَلَدًا Allah sahibabına dahil olmaz. Ve قَوْلُ الْقَائِلْ هُوَ وَاحِدٌ مِنَ النَّاسِ يُرِيدُ بِهِ النَّوْءَ مِنَ الْجِنْسِ فَهَذَا مَا لَا يَجُزُ عَلَيْهِ İkinci kısım ki Allah barasında caiz değil, o insan için düşüne Allah Ta'ala cinsten olan növlərdən biridir. Yəni, ərz elədim, məntiqi seyrlə biz bunu təsəvvür etdik. Mən insanam, insan mənim üçün növdür. Nə üçün? Çünki 8 milyard mənim kimi fərd var. Buna deyirlər növ. Mənim cinsim nədir? Heyvan. Bu Allah üçün keçməz. Allah növdür, cinsin bir vahididir, olmaz. Bunlar mühüm mövzulardır ya. Düzdür, cümə namazının formatında biraz qəribə görsənir, amma heç söhbət eləmir yaxı. Ən mühüm mövzudur ki, heç söhbət eləmir. Heç bunun dalıca çoxumuz gedirəm. Ümumiyyətlə, heç dalıca gedməyən yoxdur. Cəsarət olmasın əzizlərə. Amma ən mühüm mövzudur ki, dinimizin ən mühüm tələbidir ki, biz bununla məşğul olmuruq. Hansı ki, imam bu cür şəxsiyyət olub. İmam Allahı tanıyıb, Allaha ibadət edib, bilib kimi ibadət edib. Biz də gərək bilək kimi ibadət edirik. O Allah ki, onun nə ismi var, nə rəsmi var, nə növü var, nə cinsi var. Bu cür Allah ki, təkdir, tayı bərabəri yoxdur, onun məkanı olmaz, o yer dəyişməz, zamanla, məkanla məhdud olmaz. Təsəvvür edin, bu nə deməkdir? Ya, mühümdir. Bir həyatı məsələdir. Nə üçün həyatı məsələdir? Bir abid insan Allahı düzgün tanımaya, Allahı təsəvvür eləyə, Allah üçün zaman, məkan, cins, növ, rəsim, qayıl ola, bir ömür ibadət eləyə, ibadəti hamısı hədərdir. İki rükət bu mərifətlə qılınan namaz, bir ömür bu mərifətsiz ibadət olunan, qılınan namazlardan əfzəldir. O hədərdir, amma bu mərifət kəsb ediləndən sonra iki rükət qılınan namazın gör nə dərəcəsi var, nə alilik. Ali məqamı var. Və bizə də vəzifədir, gərək bunlardan danışaq, gərək bunları deyək. Biz kim tərəfdarıyıq? Əhl-i beyt tərəfdarı. Əhl-i beytin imtiyazı bundadır, fərqi bundadır. Başqalarından fərqi bundadır. Əhl-i beyt yolunun başqa məzhəblərdən, yollardan fərqi bundadır. Allahı düzgün tanıyıb tanıtmay. Əhl-i beytin dəyəri buradadır. İki əmanətin fərqi bunda görsənir. Quran və əhl-i beyt. Xalis din budur. Əhl-i beytdən öyrənilməyən, alınmayan dində zəlalət var. Çaşacaq, beyin çaşacaq, düzgün düşünməyəcək. Təsəvvür etdiyi Allahı, təfəkkür etdiyi, ağılla təfəkkür etdiyi Allahın yerinə qoyacaq. Bax, fərqi nədədir? Təfəkkür, təəqqül, ağılla Allaha çatmaq lazımdır. Allah təsəvvür olunmaz. Allah xalisdir, xalisləşdirmək lazımdır tohidi. Nədə? Yəni, onun oxşarı yoxdur, tayı bərabəri yoxdur. Mən deyə bilərəm, Allahın oxşarı yoxdur. Deyirik də, hamı, bütün müsəlmanlar deyir, la ilahe illallah. Amma bu dildə söz olmamalıdır. Əməldə, təfəkkürdə bu olmalıdır. Və kəmalu tovhidihi əl-iqlasu ləh. Kəsən
Cümə namazında da ərz elədim. Həzrət Əl-Əsilam buyurur. Tohidinin kamalı onu xalisləşdirməkdir. Yaratdıqlarına oxşamaydan. O buna çatmaq lazımdır. Orada da nə lazımdır? Ərz elədim. Təfəkkür, düşünmək, Əhl-i Beytdən öyrənmək, onların dediklərində, onların dediklərini görüb, mütaliə eləyib, hədislərdə var. O hədislərə müraciət edib, orada təfəkkür eləməkdir. Bunu deyirlər də, bu təfəkkürü deyirlər ki, neçə illi ibadətlərdən üstündür, əfsəldir, bir saatlıq təfəkkür, yəni bir qısa müddətli təfəkkür insanı o qədər irəli apara bilər ki, bir ömür edilən ibadət insanı o qədər irəli aparıb Allaha çatdıra bilməz. Biz şiələrində fərqi bunda olmalıdır. Və bu, maarifdə olmalıdır. Ləənnəhu təşbih. Əgər bu cür olsa, bu təşbih olacaq. Yəni, Allah üçün növ, cins və fəsil qayıl olsun. Və Cəllə Rəbbuna ən zalikə və ta'ala. Halbuki, pərvərdigarımız bundan cəlil və uzaqdır. Və əmməl ləzani yəsbutani fih, فَقَوْلُ الْقَائِلِ هُوَ وَاحِدٌ لَيْسَ لَهُ فِي الْأَشْيَاهِ شِبْحٌ كَزَلِكَ رَبُّنَا Amma o iki məna ki, Allah barəsində onlar caizdir, onun biri budur ki, onun oxşarı yoxdur. Bu cür Allaha deyəsən, Allah təkdir. أَشْهَدُ أَنْ لَا إِلَٰهَ إِلَّا اللَّهُ وَحْدَهُ لَا شَرِيكَ لَهُ Namazda deyirik, təşəhiddə deyirik. Təkdir, Şəriki yoxdur, oxşarı yoxdur. Namazımız başdan ayağa nədir? Mərifət xəzinəsidir. Namazın hər sözündə nə böyük məna yatıb, nə böyük fəlsəfə yatıb. Və qovlul qail innəhu əzzə və cəl əhədiyyül məna yuna bihi ənnəhu la yəngəsimu fi vücudin və la əqlin və la vəhmin Kəzalikə Rabbuna əzzə və cəl. Amma ikinci məna ki, Allah təkdir, düzdür Allah barəsində qəbuldur. Budur ki, Allah əhədiyyül mənadır, yəni mürəkkəb deyil. Necə? Nə vücudda bölünər? Yəni bizim kimi, bizim bədənimiz nə qədər ünsürdən ibarətdir? Su nədən ibarətdir? Hidrogen və oksigenlən, düzdür. Bu, Fiziki bölünmədir. Nə ağılda bölünər, yəni fəlsəfi də bölünməz. Ağılda bölünmə nədir? Hər şey ibarətdir vücud və mahiyyətdən. Bir varlığı var, bir də onun mahiyyəti var. Mahiyyət yəni o nədir? Ma huvə, onun sualında bir cavab verəsən, onu tərif eləyəsən, Allah tərifə gəlməz. Yəni ağılda da bölünmür ki, sən onu neynəyəsən? Tanıyasan, onu əhatə eləyəsən. Bu cür tanımamaqlıq əslində Allahı tanımaqlıq deyə iqrar edirik ki, səni tanıya bilmərik, sənin tayı bərabərin yoxdur. Sən yaratdıqların kimi deyilsən. Bu əslində mərifətin bir növüdür, səlbi mərifət deyirlər buna. Yəni, oxşarlıqları, nöqsanları, eybləri Allahdan səlb etməklə biz Allahı tanırıq. Mərifətin bir yolu da budur. Və la vəhmin, vahimə qüvvəsində də Təsəvvürə gəlməz, tanınmaz, kəzalikə Rabbuna əzzə və cəl. Və bizim pərvərdigarımız əzzə və cəl bu cürdür.